Hardasa 2011-2012-ci ildə Sevil Massive MMC adında bir şirkət dövlət qeydiyyatından keçərək, yəni rəsmi bir şirkət olaraq öz vəyini ilə geniş miqyaslı reklam aksiyalarına başladı. Bu reklam aksiyaları dövlət televiziyası, radiosu, dövlət nəqliyyatında iqtisadi cəhətdən orta səviyyəli və aşağı səviyyəli insanlara istiqamətlənmişdi. Belə ki, reklam aksiyasında çox sərfəli qiymətlərlə torpaq sahələri satılmağa başladı, hissə-hissə ödənişlərlə və bütün əhali, kim ki orada torpaq aldı, haradasa 4000-ə yaxın insan, məhz bu sərfəli şərtlərə uyaraq və məhz dövlət telekanallarında və nəqliyyatında dövlət işçiləri, televiziya işçiləri tərəfindən belə gözəl reklam aksiyalarına inanaraq oradan torpaq sahələri almağa başladılar. Torpaq sahələri almağa başladılar deyəndə, kimisi öz yaşadığı bir komanı satdı, apardı ora ki, normal ev tikəcək torpaq alıb. Kimisi kreditə girdi. Çox adam, hətta deyərdim, dollar o vaxtı, dolların məzənnəsi aşağı olduğuna görə dollar kreditlərinə girdi və hal-hazırda da bir çox insanlar dolların devalvasiyasından sonraki fərqini və bank kreditinin faizlərini hələ də ödəməkdədir. Çox insanlar evini satdıqdan sonra kirayədə qaldılar. Çox insanlar vəfat etdilər. Çox insanların uşaqları o vaxtı, evlənəsi uşaqları hələ də deməli, artıq böyük-böyük insanlardırlar. İqtisadi cəhətdən heç bir köməkləri olmadığına görə üzr istəyirəm, ailə də qura bilməyiblər. Deməli, artıq 2013-2014-cü ildə ora kim ki oradan torpaq almışdı, torpaq sahələri, başladılar evlər tikməyə, böyük sərmayələr qoymağa və o evlərin tikilişi elə belə olmadı. Oraya Fövqəladə Hallar Nazirliyindən gəldilər, akt yazdılar, baxdılar, hər bir şey qaydasında olandan sonra kommunikasiya xətləri çəkildi. Yəni, bu hamısı dövlət orqanları tərəfindən müşahidə olunaraq aparılıb bu işlər. Bundan sonra kim ki tam ödənişi, yəni müqaviləyə əsasən tam ödənişi eləmişdirsə, onlara kupça verilməyə başladı. Və indi həmin kupçanın nüsxəsini də sizə göndərəcəm. Və bir çoxları da kim ki hələ tam ödəməmişdi torpağın pulunu, müqavilə elə əllərində idi. Elə onlardan biri də bizik. Bundan sonra Sevil MMC-yə cinayət işi, oranın direktoru və bir neçə insana cinayət işi açıldı və onlar dələduzluq və vergidən yayınma maddələri ilə ittiham olunub həbsə aldılar. Bir neçə il çəkən Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmünə əsasən zərər çəkmiş insanların zərəri həmin zərər verənlər tərəfindən bu hökm qüvvəyə minəndən sonra ödənməli idi. Və hər kəsə də aydın edilmişdi ki, hökmə əsasən, hökm qüvvəyə minəndən sonra hər kəs getsin onların yaşayış yerinə, deməli, yaşayış yerinə qeydiyyatı üzrə məhkəməyə mülki qaydada iddia versinlər və öz tələblərin təzədən orada tələb qoysunlar. Neçə ildir süründürücü məhkəmələr, indi də apellyasiya məhkəməsi. Bir çox insanlar bu hökmdə yazılan deməli, hökmlə razı olmadılar. Belə ki, elə insanlar var ki, 3 sot torpaq alıblar, üstündə 60-70 min manatlıq, 100 min manatlıq ev tikmişdilər. Hökmdə isə göstərilib ki, ancaq torpağın pulu qaytarılsın, evin pulu qalır. Yəni, kim ki artıq hökmlə də razı deyildi, apellyasiya şikayəti vermişdi. Lakin bu, Sumqayıt apellyasiya məhkəməsi tərəfindən bu mülki iddialar hamısı rədd edildi və əksinə cinayətkarların deməli, həbsdə qalma müddəti azaldıldı. Səhv eləmirəmsə, biri yayda, bir də yeni ilə yaxın artıq evində olacaq. Və ən, ruslar demiş, plaçevni vəziyyət də ondan ibarətdir ki, bu hökmdə yazılıb ki, zərər verənlər əhalinin zərərini ödəsinlər, öz mülklərini satışa qoyub və s. və s. Yəni, hamam elə hökmdən də artıq bəllidir ki, onların öz adlarına şəxsən heç bir mülkləri yoxdur. Və onlar da bu saat deməli, məhkəmədən, həbsdən azad olandan sonra heç bir ödəniş eləməyəcəklər. Və bu cəmaat, kim ki 4000 nəfər var idi, kim ki əvvəldən tez
müraciət elədi, qaça-qaça öz işini gördü. Haradasa 2000 nəfərin pulu kompensasiya şəklində ödənildi, kimlərəsə torpaq verildi. Qalan bu 1700 nəfər neçə ildir ki, o dövlət orqanı qalmayıb ki, onun qapısına getməsinlər. Və bir dənə İdman və Turizm Nazirliyi qalıb ki, vəssalam. İndi biz də yenə dəfələrlə gəldiyimiz kimi prokuraturaya gəldik. Prokurorluqdan da bizə dedilər ki, Allah köməyiniz olsun. İndi gəlmişik, prezident aparatının qarşısındayıq. Heç kimin qəbulunu istəmirik. Çünki elə məhz prezident aparatı bizi ayın biri ora prokurorluğa yollamışdı. Yəni bir futbol topu kimi o qapıya, bu qapıya bir belə cəmaat artıq neçə nəfər burada dediyim kimi bu neçə illər ərzində xəstə düşəni də var. Rəhmətə gedəni də var və indi də deyirlər ki, Ali Məhkəmə, Ali Məhkəmə də illər çəkəcək. Sadəcə olaraq yəni biz öz vətənimizi də sevirik, öz dövlətimizə də hörmətimiz var, lakin bizi belə süründürməklə mən bilmirəm nəyə nail olmaq istəyirlər. Vətənin içərisində vətənimiz elə bil ki, işğaldadır. Ona görə biz bura yığışmışıq, prezidentdən kömək istəyirik.